Sosial şəbəkələrdə yayılan görüntüləri izləyirik. Kabriolet avtomobilin sürücüsü təhlükəli trük nümayiş etdirir. Görüntülər Sankt-Peterburq şəhərindəndir. Deməli, sürücü magistral yolda hərəkət edərkən qəfil üfüqi vəziyyətə keçir. Daha sonra bir müddət əllərini sükandan çəkir. Supermenlik edən şəxs bu üsulla digər maşında olan əks cinsin diqqətini çəkməyə çalışır. Qızların diqqətini deyə bilmərəm, amma polislərin diqqətini çəkə bilib. Hüquq mühafizə orqanları sürücünün sükan arxasında akrobatik davranışlar sərgiləyərək, həm öz, həm də digər sürücülərin həyatının təhlükəyə atmasına görə məsuliyyətə cəlb edir. Bu da göstərişin sonu.